izləyicilərim, hamınızı salamlayıram. Bugün mən öz mətbəximdə şirniyyat hazırlayıram. Şirniyyatımın adı zoğallı piroqdur. Doğrusunu desəm, mən bu piroqu dəfələrlə hazırlamışam. Çox gözəl piroqdur, dadlı piroqdur. Biz bunu çox sevirik, qonaqlarımız da bəyənirlər. Çox dadlıdır, zərif dadı var, çox... Bunu mən bütün meyvələr, demək olar ki, əksər meyvələrlə hazırlamışam. Alma ilə, şaftalı ilə, vişnə ilə, çiyələklə. Lakin bu yaxınlarda mən bunun xəmiri keksin xəmirinə bənzəyir. Mən bu yaxınlarda keks hazırlamışdım və bunun içərisinə zoğal əlavə etmişdim. Çox bəyəndim, xoşuma gəldi. Belə qərara gəldim ki, mən bu hazırladığım piroqun içərisinə heç bu vaxta qədər zoğaldan istifadə etməmişəm bu piroqda. Qərara gəldim ki, mən zoğal alım və bunu sizinlə də paylaşım, zoğallı piroq hazırlayım. İndi mən onu sizə nümayiş etdirəcəyəm. İlk dəfədir ki, özüm də hazırlayıram. Lakin mən keksdə bundan dediyim kimi keks hazırladım. Bu zoğalla çox xoşuma gəldi. Dedim ki, bunun içərisində də çox gözəl alınır. Ona görə də buyurun, əgər sizin üçün maraqlıdırsa, buyurun bir yerdə hazırlayaq. Bunun üçün mənə lazım olan ərzaqlar undur. Un 3 stakan yarım, 4 stakan arası. Bu əsasən yumurtaların ölçüsündən asılı olaraq dəyişir. Kərə yağı, duru yağı ikisindən istifadə edəcəyəm. Ümumi buna 250 qram yağ gedir. Mən bunu yarı hissə 125 qramını kərə yağı götürəcəyəm. Qalan 125 qramını isə duru yağı götürəcəyəm. 250 ml südümüzdür. 4 orta boy yumurta, 2 stakan, belə bir mənim stakan ölçüsündədir, 1 stakan, 2 dolu boyuna stakan şəkər tozu əlavə edəcəyəm və bunun içərisinə dediyim kimi zoğallarım. Mən bunları tumlarını çıxartmışam. Daha yaxşı olar ki, bunun içərisinə çox turş yox, ağız yığan yox. Qabığı çıxan olsa daha yaxşı olar. Lakin mən indi zoğal tapmadım. Belə almışam. Qabıqlarından ayırmışam bunları. Qabınızın ölçüsünə uyğun olaraq zoğalın miqdarını götürün. Və halallığa görə bunun içərisinə duz, qabartma tozu, vanil əlavə edəcəyəm. Mən işə yumurtalarımı sındırmaqla başlayıram. 4 ədəd götürdüyüm yumurtanı belə bir qabın içərisinə sındırıram. Və bir çimdik bunun içərisinə duz əlavə edirəm. Yəni, bu halallığa görədir. Şirniyyatlara belə əlavə edirəm duz. Və dediyim kimi, mən ölçü bu 1 stakan ölçüsündədir. Bu ilə 2 dolu şəkər tozu əlavə edirəm. Belə. Və mikserlə bunu çalıram. Yəni, mikser vacib deyil. Əlinizlə də çala bilərsiniz. Yəni, mikseriniz yoxdursa, istəmirsinizsə, əlinizlə də çala bilərsiniz. Lakin mən belə rahat olduğuna görə, mən bunu belə mikserlə çalacağım. Belə yaxşı çalıram. 4 ədəd orta boy yumurta ilə biz 2 stakan şəkər tozumuzu və 1 çimdik
duzumuzu çaldıq yaxşı-yaxşı. Şəkər tozunu siz istəsəniz, əgər çox şirin sevmirsinizsə, stəkan yarım da əlavə edə bilərsiniz, fərqi yoxdur. Lakin mən bunun içərisinə biraz turşa şirin meyvə qatdığımdan bu gərək bunun xəmiri şirin olsun. Ona görə mən bunun içərisinə 2 stəkan əlavə etdim. Belə yaxşı-yaxşı çaldım bunu. İstəsəniz əlinizlə də çala bilərsiniz. Bunun içərisinə indi mən kərə yağını əritmişəm. Belə armudu stəkanla 125, aşı biraz yarım. Kərə yağı. Həmin miqdarda da belə duru yağı tökürük stəkana, armudu stəkana. Başı biraz yarım, bir parmak yarım. Buna 125 qramdır. Eyni miqdarda da kərə yağı ilə eyni miqdarda ümumi 250 qram yağ əlavə edirəm və yenidən bunu çalıram. Və bunun içərisinə 250 ml südümüzü əlavə edirik və çalmağa davam edirik. Görürük ki, durulaşdı. Və bunun içərisinə mən vanilini qaşığın ucunda, məndə təmiz vanil olduğuna görə mən bunu az əlavə edirəm. Paketlərdə şəkərlə qarışıq vanillər olur. Siz bunu bir paket əlavə edin. Əgər bu vanildən varmışsa bir paket əlavə edin və bir balaca belə mix yandırma. Qarışdırıram və yandırıb biraz qarışdırıram. İndi artıq mən mikseri çıxartıram. İşim qurtardı mikserlə. Vanili də bunun içərisinə əlavə edib qarışdırandan sonra indi bunun ununu hazırlayırıq. İçərisinə əlavə etmək üçün unu ələyirik. 3 stəkan yarımdan 4 stəkan arası dəyişir unumuz. Bu yumurtaların ölçüsünə bağlıdır. Və 2 paket qabartma tozumuzu bunun içərisinə unla bir yerdə, onun içərisinə boşaldıb unla bir yerdə əliyirik. Mən unumu belə qalın stəkanla, bu 250 ml tutur. Bu ilə götürmüşəm. Mən 3 stəkan yarım, 4 stəkan götürmüşdüm. Bunun yarım stəkan, 4 stəkandan yarım stəkanını saxlamışam və qalan hissəsini belə töküb elədim. Deməli, mənim burada elədiyim un 3 stəkan yarımdır. Yarım stəkan unu da belə saxlamışam. Lazım gəlsə bunu da əlavə edəcəm. İndi baxaq görək nə qədər gedir buna. Mən belə yavaş-yavaş əlavə edib bunu qarışdırıram. Unumu yavaş-yavaş əlavə edib də qarışdırıram. Belə hissə götürdüm 3 stəkan yarım unu hissə əlavə edirəm və qarışdırıram. Mən burada taxta qaşıqdan istifadə edirəm. Bir taxta qaşıqla qarışdırıram. Mən ələdiyim bütün unu gördüyünüz kimi heç bir un qalmayıb. Hamısını bura əlavə etdim və qarışdırdım. Mənə elə gəlir ki, bu azdır. Yəni, mən bunu daima hazırlayan kimi bilirəm ki, bu buna azlıq edir. Biraz qatı olmalıdır. Ona görə bu götürdüyüm qalan unu da bunun içərisinə ələyib əlavə edəcəyim. Bunun içərisinə bunu əliyirəm.
Yavaş-yavaş əlavə edirəm ki, çox birdən də çox olmasın. Mənim bu piroquma 4 stəkan un getdi. Çünki mənim yumurtalarımdan ikisi biraz ölçüsü böyük idi. Böyük olduğuna görə onu da çox apardı. Elə bu qatılıqda olmalıdır. Bu görürsünüz, bu belə. Bu şəkildə. Qaşıqla götürəndə yavaş-yavaş tökülməlidir. Qaşıqla. Taxta qaşığımı çıxartıram. İçərisindən. Çıxın bu şəkildə. Mənim artıq piroqumun xəmiri tam hazırdır. Mən piroqumu belə bir qabın içərisində hazırlayıram, gördüyünüz kimi. Tavanın içərisində. Bunun üçün bu hər tərəfini yağlayıram. Tavanın ölçüsü 28 santimetrdir, diametri. Tavanın hər tərəfini belə sıvı yağı ilə yağlayıram. Və rahat çıxmağı üçün bunun içərisinə ki, bundan istinad edək, bundan çıxıb mən piroqumu çıxartacağam. Çünki piroqu çevirmək olmaqdır. Biz onun üzərinə unlu, yağlı ovuntu çəkəcəyik. Çevirsək, onlar dağılır. Piroqumuzun görüntüsü bozular. Ona görə mən onun içərisinə belə bir uzungen şəklində salıram ki, onu rahat çıxarta bilim. Və içərisindən ortasının diametri böyüklüyündə belə bir yağlı pişirmək yağısı salıb, onun da üzərini belə bir balaca yağlayırım. Kənarlarına da belə hər ehtimala qarşı yapışmasın deyə pişirmək yağısından, yağlı pişirmək yağısından belə bağlayıram, salıram. Kənarlarını da kağıdla bu şəkildə örtürəm. Biz bunun yatağını, piroqumuzun yatağını hazırladıq. Belə pişirmə kağıtlarını hər tərəfinə çəkdik bu şəkildə. İndi sıra gəldi piroqumuzu yığmağa, qabın içərisinə yığmağa. Bu xəmirdən bir hissə götürürük ki, onu üzünü bəzəmək üçün istifadə edəcəyik. Belə ayırırıq bir hissəsini. Hissəsini ayırandan sonra bu xəmirimizi hazırladığımız, bişirəcəyimiz qabın içərisinə tökürük. Bu şəkildə yaxşı-yaxşı sıyırıb içərisini. Görürsünüz, belə bu formada hər tərəfinə bərabər şəkildə yayırıq. Belə tökəndən sonra və bərabər şəkildə yayandan sonra biz bunun içərisinə meyvələrimizi, zoğallarımızı düzürük. Üzərinə belə hər tərəfinə bərabər şəkildə düzürük. Çox gözəl piroqdur. Mən sizə də məsləhət görürəm. Belə hazırlayın. Evdəkilər çox bəyənəcəklər, uşaqlarınız, ailəniz, hətta qonaqlarınız. Sizdən razı qalacaqlar. Çox dadlıdır. Kövrək, çox gözəl
piroqdur. Bunu cürbəcür meyvələrlə hazırlaya bilərsiniz. Mən videonun əvvəlində də dedim ki, mən bunu çiyələklə, şaftalı, vişnə, alma ilə hazırlamışam. Çox bəyənmişəm. İndi bunu ilk dəfə belə. Bu ilk dəfə deyil, daha doğrusu. Mən bu ilə keks hazırlamışam. Çox xoşuma gəlib. Mənə gəlir ki, bunun içərisində də çox gözəl olacaq. Belə üzərini tam örtmək şərti ilə. Yəni, zövqünüzə görə istəyirsiniz, biraz azalda da bilərsiniz ki, mən bu xoşuma gəlir. Üzərini örtmək şərti ilə belə meyvələrimizi düzürük. Belə bütün bunun üzərini götürdüyümüz meyvələrini örtürük, düzürük bunun üzərinə. Və belə bir pinqvin paketə mən xəmirimin bir hissəsini dedim ayırmışam. Onu belə bu şəkildə pinqvin paketin uç hissəsini kəsirik və oradan bu şəkildə belə zolaqlar şəklində bəzəyirik. Piroqumuzun üzərini bəzəyirik. Bu formada, baxın, bəzəyirik. Baxın, bu formada bunun üzərini bacardığımız qədər səvqə ilə bəzəyirik. Xəmir hissəsi ilə üzərini bəzəyəndən sonra biz bunun üzərini yağlı oğuntusunu hazırlamaq üçün bir dolu stəkanın və yaxud 4 dolu xörək qaşığı unu belə ələyirik. Və içərisinə bir stəkan unu ələyəndən sonra içərisinə bir dolu xörək qaşığı şəkər tozu əlavə edirik. Və bunun içərisinə 100 qram kərə yağını belə doğrayırıq. Xırda bunun içərisinə doğrayırıq. Belə doğrayıb əlimizlə ovuruq bunu. Unla, şəkər tozu ilə yağı belə ovuruq. Bundan ovuntu hazırlayacağıq və hazırladığımız piroqun üzərini bəzəyəcəyik. Yaxşı ovuruq. Artıq bizim unlu ovuntumuz da bu şəkildə hazırdır. Mən daha təkrarlamaq istəyirəm. Bir dolu qalın stəkanı 250 ml 1 qram stəkanla unumuzdur. 100 qram yağdır və 2 xörək qaşığı şəkər tozudur. Bunun içərisinə əlavə edib belə unlu ovuntu hazırlayıb bunun üzərinə tökürəm bunu. Hər tərəfinə belə. Artıq mən piroqumu sobadan çıxartmışam. Gördüyünüz kimi üzəri biraz zəif qızarıb, qızılı rəngə çalır. Mən də onu sizə göstərəcəyəm. Necə yoxlayıram, pişib, pişməyib. Belə bir taxta çubuqdur. O ilə belə salıram içərisinə, baxıram. Əgər yapışmırsa, heç bir xəmir yapışmırsa bu taxta çubuğa, deməli hazırdır. Bəzən görürsünüz ki, hazır olmayanda xəmir yapışır çubuğa. Amma belə baxırsınız, əlinizlə çubuq tərtəmiz olur. Deməli, tam hazırdır, üzərdə qızarıb, çox gözəl qalxıb. Ətri də çox gözəl gəlir. İndi mən onu çıxardacağım. Qabımızın içərisindən, qəlibdən çıxardacağım. Mən sizə demişdim ki, mən onun üçün yer qoymuşam, belə dartıb. Çünki bu qabımın kənarları açılmır. Ona görə bunu belə içərisindən qoymuşam ki, bunu dartıb, buradan belə ehtiyatla çıxaracağım. Mən piroqumu tavadan hazırladığım tavadan çıxarandan sonra belə bir isti olduğuna görə mən onu dəmir şəbəkə götürmüşəm. Dəmir şəbəkənin üzərini yerləşdirirəm ki, altına da gördüyünüz kimi taxta qoymuşam. Belə altı da havalansın, soyusun. Əgər bunu
məcməyinin içərisinə qoysam, bir boş qabın içərisinə qoysam, bu altı sulanar, yaş olar. Ona görə buna qoymaq lazımdır ki, bu rahat soyusun. Hələ istidir. Amma çox gözəldir. Özünüz görürsünüz ki, çox gözəldir. Çox gözəl bişib. Ətri də çox gözəl gəlir. Hələ biz onun içərisinə xəbərimiz yoxdur. İsti-isti bunu doğramaq olmaz. Ona görə mən gözləyirəm, soyusun. Sonra onu doğrayıb sizə göstərəcəyim. Hələlik. Artıq 1 saat keçib. Hazırladığımız zoğal piroqu tam soyuyub. İndi biz onu kəsə bilərik. İndi mən onu sizin qabağınızı kəsib göstərmək istəyirəm. İçərisi necədir? Hələ öz xəbərində yoxdur içərisindən. İndi mən onu kəsirəm. Bu formada. Kəsirik və onu nimçənin içərisinə qoyub sizə göstərmək istəyirəm. Belə götürüb nimçənin içərisinə qoyuruq. Mən indi onun içini sizə göstərmək istəyirəm. Çox gözəl alınıb. Görürsünüz, çıp-çapıç olub, qəşəng gözəl qalxıb, çox kövrək xəmirdir. İçərisində də görürsünüz, çox heç aşağı düşməyib, orta hissəsində çox gözəl görünür. Sizə də məsləhət görürəm, belə hazırlayın. Qonağınız gələndə də, evdə uşaqlarınız üçün də, ailəniz üçün də belə hazırlaya bilərsiniz. Çox razı qalacaqlar. Əgər mənim hazırladığım bu zoğal piroqu sizin xoşunuza gəldisə, bəyəndinizsə, bu videonu like etməyi və mənim kanalıma abunə olmağı unutmayın. Siz də hazırlayın.